Mədəciklər arası çəpər özü iki hissədən ibarətdir. Əzələ hissəsi və membranlı hissədən ibarətdir. Mədəciklər arası çəpər, çəpər qüsurları dedikdə daha çox biz sıx qarşılaşdığımız bir qüsurdur. Mədəciklər arası çəpərin qüsurları çox qarşılaşdığımız bir anadan gəlmə ürək qüsurudur. Bu qüsurların da yenidə mədəciklərdə bu dəliklərin yerləşməsinə görə adlandırılır. Əzələ hissəsində yerləşən dəliklər və membranlı hissədə, perimembranlı hissədə yerləşən ürək qüsurları, yəni membranlı vesikələr qapanmağa meyilli olan qüsurlar olur. İnlet və outlet dediyimiz vesikələr isə spontan olaraq qapanması mümkün olmur. Burada belirtilər nədir? Əsasən yeni doğulmuşlarda biz bunu uşağın süd əmdiyi zaman uşaq 20-25 dəqiqə fasiləsiz süd əmməlidir. Və bu uşaqlarda süd əmdiyi zaman 5-3 dəqiqədən bir uşaqlar fasilə verir, ağlayır, qışqırır, təngə nəfəs olur. Və biz bununla biz yeni doğulmuşlarda uşaqların ürəyində bir problem olduğunu, yəni uşaqlarda hər hansı ürəyində bir qüsurun olduğu artıq bizə siqnaldır və ona görə də bu exokardiografiya deyilən müayinədən keçməlidir. O cümlədən VSD-lərin də ilk əlamətləri uşaqda yaranan təngə nəfəslik, göyərmə, ağız ətrafında, ağız bucağında olan göyərmələr, həmçinin ağızın iç nahiyəsində olan göyərmələr də uşağın ürək qüsurları olmasına dəlalət edir.